Hərbi qulluqçuların sürət, çevikliyi və dözümlülüyünü yoxlamaq, güclü idmançı və komandaları müəyyən etmək məqsədi ilə keçirilən birincilikdə 15 komandadan 220 idmançı mübarizə aparıb. Vətənə, xalqa və dövlətə xidmət ömrümüzün mənasıdır devizi altında təşkil olunan birincilikdə atlet və gimnastlar turnikdə dartınma və aşaraq dayağa qalxma, paralel qollarda dayaq vəziyyətində qolların bükülüb açılması, uzunluğa və hündürlüyə tullanma, 100 və 3000 metr məsafəyə qaçış, 400 metr məsafəyə estafet qaçış yarışlarında özlərini sınayıblar. Ümumi nəticələrə əsasən komanda hesabında birinci yerdə xüsusi təyinatlılar, ikinci yerdə daxili qoşunların Naxçıvan əlahiyyəti əməliyyat briqadasının hərbi qulluqçuları, üçüncü yerdə isə motatızlar qərarlaşıb. Birinciliyin nəticələrinə əsasən ilk üçlükdə qərarlaşan komanda və hərbi qulluqçulara əlahiyyəti ümumi qoşun ordu komandanlığı tərəfindən fəxri fərman, diplom və kuboklar təqdim edilib.